Elə sujetimizdə də əməkdaşımızın da reportajında bir araşdırma oldu və Daxişlər Nazirliyi rəsmisi də bu barədə məlumat verdi. Ümumiyyətlə son dövrlər təkcə ölkəmizdə deyil. Ümumiyyətlə gənclər, yeniyetmələr arasında bu narkotik alidəçiliyin çoxalması nə ilə bağlıdır? Bu daha çox izlənilən filmlər və yaxud da ki bunun reklamı ilə əlaqəli də ola bilər. Hansı ki özünüz bilirsiniz ki bir çox xarici filmlər var, bir çox xarici saytlar var ki onlarda bu mövzuda filmlər artıq mövcuddur. Yəni, misal üçün, hal-hazırda post-müharibə dövründəyik, həm də pandemiya dövrüdür hal-hazırda da, ona görə stres səviyyəsi onsuz da artıb. Amma bu haqda psixologlardan daha çox, bu mövzuda sosiologların araşdırması daha düzgün və məqsədə uyğun olar ki, görəsən, həqiqətən də uşaqlarda stres verici faktorlar nədir, onları yönləndirən faktorlar nədir ki, bəs onlar həqiqətən də narkomaniyaya qurşanırlar. Və cəmiyyətdə də buna uyğun yanlış bir yanaşma var. Yəni, cəmiyyətdə daha çox onlara iradəsiz və yaxud da iradə əksikliyi problemi baxımından yanaşırlar. Yəni, əgər bir gənc və yaxud da bir yeniyetmə hər hansı bir asıllıqdan əziyyət çəkirsə, telefon da ola bilər, narkomaniya da ola bilər və yaxud da hansısa oyundan da asıl ola bilər. İdmandan asıllıqda mövcuddur, fərqi yoxdur. İnsanlar daha çox bu mənfi asıllıqları iradə əksikliyi ilə əlaqələndirirlər ki, bu belə deyil. Əslində, beynin xroniki xəstəliklərindən biridir və bu daha çox insanın mükafat əksikliyi ilə əlaqəlidir. İnsanın istənilən asıllıq problemi insanın beynində mükafat əksikliyi ilə əlaqəlidir ki, buna da cavabdeh olan mərkəzlər var, hansı ki bunu psixiatrlar sizlər üçün daha yaxşı açıqlayarlar.